Hörmətli YouTube kanalı izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində sahəsi 42 kvadrat metr olan yeni mənzilimiz satışa çıxmışdır. Şimdi mənzilimizin daxili ilə tanış edirəm. Bura mənzilin gördüyünüz kimi dəhlizidir. Girişdə sol tərəfdə sanitar qovşağı yerləşir. Mətbəxdir. Geniş işıqlı qonaq otağı. Mənzildə hal-hazırda yaşayış yoxdur. Yataq otağıdır bura. Kanalımıza abunə olmağı unutmayın.